Dərin bir nəfəs al və nəfəsini ver. Birinci sinir sistemimizi sakitləşdirəcəyik. Burnumuzdan dərin nəfəs alırıq və ağzımızdan bu nəfəsi veririk. Burnumuzdan dərin bir nəfəs alırıq. Ağzımızdan bu nəfəsi buraxırıq. Biraz daha nəfəs alın. Nəfəsi buraxın. Gözlər qapalı. Biraz nəfəs alıb verib hiss et ki, hər nəfəs aldıqca və nəfəsi verdikcə bədənin xoş bir vəziyyətə doğru dərinləşməyə başlayır. Dərin nəfəs alıb nəfəsini verirsən və bütün əzələlərin rahatlayır. Dərin nəfəs alıb verirsən, bu seans zamanı heç bir şey düşünmürsən, heç bir işlərini xatırlamırsan, hər bir şeyi qoyursan pauzaya. Sadəcə burada və indisən. Əgər ağlına hansısa fikirlər gəlirsə, o fikirlərin hər birini göndərirsən işığa və diqqətini verirsən nəfəsinə. Dərin nəfəs al, nəfəsini ver və daha da dərinə in. Burada yalnız sən, sənin duyğuların, hisslərin və şüuraltın var. Şüuraltın səninlə obrazlar, duyğular, emosiyalar və şəkillər vasitəsilə danışır. Məntiqini, ağlını, şüurunu söndürə bilərsən. Onlara ehtiyac yoxdur. Nəzarəti də söndür, kontrolu da söndür. Onların heç birinə ehtiyac yoxdur. Sadəcə şüuraltın. Dərin nəfəs al, nəfəsini ver. İndi təsəvvür et ki, sakit və çox gözəl bir dənizin kənarındasan. Masmavi bir dəniz. Dənizin rəngi sənin ürəyinə, nəfəsinə xoş bir his verir. Hava ılıqdır, yüngül bir meh əsir. Bu yüngül külək dənizin küləyi üzünə toxunur. Dənizin səsini eşidirsən. Dənizin səsi sənin bütün stresini, bütün gərginliyini aparır. Sadəcə dənizə baxmaq, ona tamaşa etmək sənə rahatlamağa kömək edir. Dənizin dalğaları yavaş-yavaş sahilə doğru gəlir və yenidən geri qayıdır. Dalğalar gəlir və gedir. Dalğalar gəlir və geri gedir. Və sən biraz daha dərin rahatlamaya doğru inirsən. Qumun üzərində ayaqyalın dayanmısan. Ilıq, xoş bir qum. Bu qum ayaq barmaqlarının arasından süzülür və qumun istiliyini hiss edirsən. Özünü güvəndə və rahat hiss edirsən. Bu vəziyyətdə biraz qal. İndi təsəvvür et ki, qarşındakı bu dəniz böyük, sakit bir okeana çevrildi. Qarşında gözəl bir okean var. Bu okeanın suyu parlayır, dalğaları gözəl bir şəkildə hərəkət edir. Dalğaları qabarır və geri çəkilir. Dalğalar gəlir və geri gedir. Dalğalar gəlir və geri gedir. Bu okean adi okean deyil. Bu okean dünyanın bütün pullarını simvolize edir. Bu pul okeanıdır. Və sən bu okeanın sonunu görə bilmirsən. O üfüqə qədər uzanır. Və sən anlayırsan ki, bu dünyada pul çoxdur. Sonsuz bolluqla doludur bu okean. Bu okean pul enerjisidir. Bu okean bolluq enerjisidir. Bu okeandakı hər damla puldur. Burada heç bir məhdudiyyət yoxdur. Sən istədiyin qədər bu okeandan pul götürə bilərsən. Yaxınlaş bu okeana və özünə icazə verdiyin qədər pul götürə bilərsən. Nə qədər istəyirsənsə o qədər. Hətta okeandan qızıl qəpiklərin balıq kimi sıçradığını da görə bilərsən. Ayaqlarının altında qum əvəzinə qızılı sikkələr olduğunu görürsən. Su o qədər təmiz və şəffafdır ki, suyun içindəki qızılların necə parıldadığını görə bilirsən. İstədiyin qədər götür. İstədiyin qədər yığ, topla, qəbul et, götür. Ətrafındakı başqa insanların da bu sahilə gəldiyini və öz paylarını götürdüyünü görürsən. Və okean sənə göstərir ki, hər kəsə yetəcək qədər pul enerjisi, pullar, bolluq mövcuddur. İndi ehtiyacın qədərini götürdün, bu sonsuz okeanı hiss etdin. Pulun və bolluğun sonsuz olduğunu hiss etdin. İndi bax, gör, nə qədər götürmüsən. Hı -hı. Onu evə necə aparacaqsan? Maşına qoyub aparacaqsan, yoxsa bank hesabına? Hamısını gör. Hı -hı. İndi telefonunda bank hesabını aç və bax gör hesabında nə qədər pul var. Hı -hı. Bu rəqəmi yadında saxla və bir il sonra bu meditasiyanı yadına salmaq üçün bir daha et və gör ki, bu rəqəmlər gerçəkləşib yoxsa yox. Dərin nəfəs al. Nəfəsini ver. Bir daha nəfəs al. Və nəfəsini verib gözlərini aça bilərsən.